Devam edirik. Azərbaycanda rəqəmsallaşmaya keçid daha rahat və sürətli şəkildə baş verir. Nəzərə alsaq ki, ənənəvi iqtisadiyyatdan fərqli olaraq, rəqəmsal iqtisadiyyatda coğrafi məhdudiyyətlər yoxdur. Bu isə o deməkdir ki, vaxta, işçi qüvvəsinə və onlara ayrılan əmək haqlarına qənaət, eyni zamanda bir çox funksiyaların yerinə yetirilməsi ilə fəaliyyətin təkmilləşdirilməsi əməliyyatların daha sürətli icrasını təmin edəcək. Rəqəmsallaşmanın iqtisadi inkişafa birbaşa və dolayı yolla müsbət təsirləri az deyil. Birbaşa təsirlərə investisiya cəlbediciliyini misal göstərmək olar. Beynəlxalq təcrübə göstərir ki, rəqəmsallaşma yüksək olan ölkələrə sərmayə yatırımları daha çoxdur. Həmçinin mübadilə prosesində mülkiyyət hüququnun bir tərəfdən digərinə verilməsi ilə bağlı olan xərclər, transaksiya xərclərinə qənaət də makro səviyyədə ÜDM-in artmasına səbəb olur. Təhsilin, iş bacarıqlarının artması da əlbəttə İqtisadi inkişaf amillərindəndir. Dolayı təsirə gəldikdə isə məhsuldarlığın və əhatəliliyin artması, coğrafi məhdudiyyətlərin aradan qalxması və s. kimi müsbət təsirləri qeyd etmək olar. Bugün Azərbaycanda dövlət və özəl qurumlar tərəfindən 1000-dən artıq elektron xidmətlər təklif olunur. Ölkənin 100%-i tam mobil şəbəkə ilə əhatə olunur. Azərbaycanda biz dövlət xidmətlərinin sırf vahid pəncərə üzərindən 450-dən çox dövlət xidməti rəqəmsal şəkildə tətbiq olunur. Asan imza, elektron imza bilirsiniz, Azərbaycanda tətbiq olunur və bu xidmətlərdən sırf asan imza, mobil imza vasitəsilə həyata keçirilən son 7 il ərzində transaksiyaların sayı 100 milyondan çoxdur və bu çox böyük rəqəmlərlə iş saatına qənaət deməkdir. Qarabağın inkişaf strategiyasında Smart City, Smart Village tipli yaşayış məntəqələrinin qurulması faktoru iqtisadi inkişaf üçün çox önəmli addım kimi qiymətləndirilə bilər. Rəqəmsal ticaret qovşağı xarici investorların Azərbaycana gəlmədən onlayn şəkildə Azərbaycanda investisiya yatırmasına, şirkət qurmasına, mobil və elektron rezident olmasına, bank akkauntu açmasına və s. xidmətləri və s. belə deyək, transaksiyaları sırf onlayn şəkildə etməsinə imkan verir. İqtisadiyyatın rəqəmsallaşması istiqamətində həyata keçirilən islahatlar ölkənin beynəlxalq reytinglərdə yerinə də müsbət təsir göstərir. Qeyd edək ki, Azərbaycan artıq 2 ildir ki, Dünya Bankı tərəfindən planetin 10 ən islahatçı ölkəsinin sırasındadır. Nuranə Babayeva, Emin Qaraşlı, İqtisadiyyat Xəbərləri.